əslində çərçivə cəmiyyət üçün lazımdır mı, lazım deyilmi sualına bir mənalı cavab vermək çox çətindir. Mənim düşüncəm belədir ki, çərçivə lazım deyil. İnsanın intellekti varsa, o azadlıq əldə edəcək. Və insan intellektinə söykəndiyi azadlıq özü bir çərçivələr yaradacaq. O insan artıq özünün bütün xətlərini cızacaq, fəaliyyət xətlərini cızacaq, yaşam tərzini cızacaq, heç kimin yaşam tərzinə mani olmayacaq, heç kimin yaşam tərzinə müdaxilə eləməyəcək və bu çərçivələr əslində insanın özünün içindən gəldiyi üçün ona bir qorxu, xof mənbəyi olmayacaq. Bu doğma olacaq, bu öz istəyinin həyata keçirməsi olacaqdır və onda insan xoşbəxt olacaq, buna bir xoşbəxtlik kimi baxacaq, yoxsa kənardan qoyulan çərçivə onu bədbəxt eləyəcək, mütləq travma alacaqdır. Biz bu travmalardan, bu bədbəxtlikdən qorunmaq üçün öz gələcəyimizi, gələcək ailələrimizi, övladlarımızı mütləq bax, bu pis ünsürlərdən sığortalamaq üçün intellektual azadlığın nə olduğunu dadızdırmalıyıq. Onda özləri özlərinə çox gözəl çərçivə cızmağı bacaracaqlar. Görüşərik, qismət olsa. Sağ olun.